Sizleri hoş gördük. Hatta ürəkdən hoş gördük. Çünkü Azerbaycan torpağı bu günler içerisinde Laçını da qoynuna almakla özünün birliğinə, bütövlüyünə qovuşdu. Qoy həmişə birliğimiz, bütövlüyümüz həmişə köksümüzü qabartsın. Ordumuz, dövlətimiz, Ali Başkomandanımız həmişə var olsun ki, bu gözəl günləri bizlərə yaşatdı. Sazımız, sözümüz də həmişə o ruhda gəlib, bundan sonra da o ənənə ilə, o ruhla davam eləyəcək. Mən istəyirəm ki, bugünkü verilişimizdə çox maraqlı bir istiqamətə yönələk. O da az ifa olunan aşıq havalarıdır. Az ifa olunan aşıq havalarından bağlı ən müxtəlif səviyyələrdə mən söhbət eləmişəm. Mütəxəssislərlə də, aşıqlarla da, hətta ustad saz söz bilicilərlə də. Belə məlum olur ki, zaman içərisində müxtəlif şəkildə aşıq havaları həm belə dövriyyə daxil olur, bir qismi isə dövriyyədən çıxmağa başlayır. Bunun səbəbləri çoxdur. Bugün o səbəblər üzərində mən söhbətimi aşıqların özlərindən aparacağım. Aşıqlar həmin havaları təqdim eləyəcəklər. Həm də həmin havaları və onlara yaxın olan digər havaların sıradan çıxma səbəbləri üzərində danışacağıq. O səbəbdən də bugün sizə təqdim olunan havalar az ifa olunan, aşıqların vaxtı ilə çox diqqət yetirdi. Amma bugün az ifa olunan, dövriyədə, repertuarda az görünən havalar olacaq. O istiqamətdə söhbətimiz gedəcək. O səbəbdən də mən istəyirəm ilk başlanğıc olaraq Nazim Bahadıroğlu və Ələkbər Ələkbərov, Ələkbər Kəlbəcərli öz sazlarından bir Xan Çobanı havasını təqdim eləsinlər. Sonra Xan Çobanı havasından bağlı mən söhbətimi davam elətdirəcəm. Sözlər də Abdal Gülaplı Valehdən də Ağdam torpağı, Gülaplı Abdal kəndi də bizim belə deyək ki, o Azərbaycan xəritəsində, torpağında özünün yerini oldu. O səbəbdən də Abdal Gülaplı Valehin şeiri də bu mahnıda çox yerində olacaq. Buyurun. Çəkən ustada, maşallah çəkən ustada, hər ikisi mələkzadədir. Hər ikisi mələkzadədir, hansına qurban mən olurum, hansına qurban. Bu iki təzən ırcağanı, qəyəmcələri
Çox var olun, gözəl bir ifaydı. Mən istəyirəm ki, bu bizim tanıdığımız məşhur bir xalq mahnısı var. Apardı sellər saranı. O sözləri də bu burada oxuyaq bu hava üstündə. Görək bu havalar eynidir yoxsa fərqlidir? Bir ağız göstər apardı sellər saranı. Olun. Bir maraqlı xatirəni danışacağım. 90-cı illərin ortalarında Təbriz Qaradağ açıqlığında mən müəyyən tədqiqat aparırdım. Yaqub Binisli ustad aşığımız bizim verilişimizdə də dəfələrlə qonaq olubdu. O bu hava ilə bağlı fikrini bu cür dedi. Dedi bu havanın adı Xançobanı havasıdır. Azərbaycanda, yəni Bakıda bunu sadəcə olaraq xanəndə və müğənnilər xalq mahnısı kimi oxuyurlar. Amma dədə babadan bu havanın adı Xançobanı havasıdır. Və əhvalatı da danışdı ki, əslində Xançoban tayfanın adıdır. Xançoban bir tayfadır. Necə məsələn, Afşar bir tayfa olan kimi Afşardan Ofşarı sas havası yaranan kimi Xançoban tayfasının adına uyğun olaraq da bu hava yaranıb. Sadəcə olaraq bizdə müxtəlif rəvayətlər yazıb, hətta hekayələr filan düzəldilib ki, Xançoban adında bir qəhrəman olur, çoban olur, bunun bir sevgilisi olur, onu da arpa çaya götürür, aparır, ondan sonra faciəvi şəkildə bu mahnı yaranır. Doğru deyil. Ən dəqiqi bu cürdür və sonralar mən Naxçıvanda olarkən, Naxçıvanda müəyyən tədqiqatlar aparan ikən də gördüm ki, arpa çayı ilə bağlı bu əhvalat ki, arpa çayı açdı, daşdı, sel saranı aldı, qaçdı və burada Muğanın adı keçir. Gedin, deyin, Xan çobana gəlməsin bu il Muğana. Muğan Naxçıvanın da araz arpa çayının qırağında bir oba olubdur. O obanı nəzərdə tuturlar ki, yəni yaylaqda olanlar bura gəlməsinlər. Çünki sel axıb və sel qızı götürüb, qaçırıb, el qəmli, kədərlidir. Bu havanın üstündə oxunubdur. Xançoban havasının üstündə. Sadəcə olaraq hava uyğun olaraq öyle qəhrəman bir obrazda yaradıblar Xançobanla bağlı. Amma əslində Xançoban bir tayfanın adıdır. Bu tayfa bugün Təbriz, Qaradağ, Muğan bölgəsində, Cənubi Azərbaycanda bugün də yaşamaqdadır. Və hava da onların adı ilə bağlıdır. Aşıqların dilində, Arazbar aşıqlarının, Təbriz, Qaradağ aşıqlarının dilində, sazın repertuarında bu hava çox geniş yayılıb və 8-li ölçüsündə olan biraz da şakraq mövqeyli havalara, çox lirik, emosional havalara çox yatımlı bir hava kimi təqdim olunur. Mən istəyirəm ki, Nazim ustad aşıqdır artıq və digər aşıqlarımızdır. Bu havanı sazın sinəsində tez-tez səsləndirsinlər. Unudulmalı bir hava deyil. Həm melodik axarı baxımından, həm saza uyğun olaraq aşıqın o zəngüləsini, şakraq ifasını təqdim eləmək baxımından çox yerində olan havadır. Ona görə də bu həm özünüz, həm də sizdən sonra gələn aşıqlar ki var, yeni yetmə, gənc aşıqlar onlara mənimsətmək lazımdır. İnşallah. Sazın sinəsində bir qısım silsilə havalar var. Məsələn, Koroğlu havaları kimi, Kərəm havaları kimi. Bu havaların da içində çox, belə deyək ki, fəal işlənən havalar da var. Nisbətən az işlənən havalar da var. Bu havalar niyə belədir? Niyə bütün havalar eyni səviyyədə davam etmir? Bunun söhbəti uzundur. Amma bir məsələ vacibdir ki, elə havalar var ki, onlara həm, belə deyək ki, auditoriyanın
yəni xalqın diqqəti yönəlir. Məsələn, Yanıq Kərəm havasına. Elə hava var ki, ona çox yönəlmir. Məsələn, tutam ki, Koroğlu havalarından Cəngi Koroğluya, Misriyə meyil güclüdür. Amma məsələn, Sürütmə Koroğluya, Nəfəs Almaz Koroğluya bu sıradan olan havalar var ki, onlara meyil çox güclü deyil. Aşıqların özünün də meyli güclü deyil. Çünki çox güclü səs lazımdır. Məsələn, Döşəmə Koroğlu kimi havaya çox güclü zərfli səs lazımdır. O səbəbdən diqqətlə yayına bilər. Yəni, repertuardan yayına bilən havalar olur. Kərəm havalarında da çox fəal havalardır. Məsələn, bayaq dedim, Yanıq Kərəm havası, Kərəm gözəlləməsi. Buna əvvəllər Kərəm şikəstəsi deyirdilər. Sonralar Kərəm gözəlləməsi adına girdi. Təqribən 15-ə yaxın Kərəm havaları var. Bu havaların içərisində doğrudan da çox diqqət çəkiciləri də var. Belə deyək ki, repertuardan yayınanları da var. Elə havalar da var artıq, məsələn, Kərəm Dübeyti havası. Aşıqların repertuarından daha çox xanəndələrin repertuarındadır. Yaxan düymələ düymələ mahnısı, məsələn, bu şəkildə ərsiyə gəlibdir. Amma bununla belə aşıqların repertuarında olan çox zəngin havalar var ki, Kərəm havaları. Onların da dövriyə qaytarılması vacibdir. Onlardan biri Kərəm Köçlü havasıdır. Mən istəyirəm ki, bu yerdə bizim istedadlı ustad aşığımız Şaiq İncəli Kərəm Köçlü havasını təqdim eləsin. Amma bəri başdan bircə şeyi ondan istəyəcəm. Hansı kökdədir, nə şəkildə bu hava təqdim olunur, onu desin, sonra ifa eləsin. Çox sağ olun, Məhərrəm müəllim, gözəl mövzuya toxundunuz. Ustadlarımızdan biz də belə görüb götürmüşük ki, Kərəm Köçlü havası ümumi kökdə çalınıb. Bu havanın da elə bil ki, əsas yaradıcısından biri bizim Aşıq Cəlal Qəhrəmanoğlu, Allah ona rəhmət eləsin bütün ustadlarımıza. Bəli, bəli, gözəl ifaçısı olub. Biz də ondan görüb götürmüşük. İcazənizlə. Gəl hə
Kerem diğer dağ üstünde oturdum, bir derdimi ahır yüze getirdim. Ele hakim cerrah bir de loğman getirdim. Çok teşekkür ederim. İnşallah gələcəkdə biz nəzərdə tutmuşuq Azərbaycan Aşıqlar Birliği Kərəm Havaları adlı ayrıca bir albom disk hazırlansın. Orada bu havanı da yerləşdirəcəyik və təqribən bir 15-ə yaxın Kərəm havası var ki, ən müxtəlif şəkildə, həm solo ifalar şəklində, həm də oxu şəklində o havaların bir yerə cəmləşdirilməsinə ehtiyac var. Çünki Kərəm havalarının, o cümlədən də bu Kərəm köçdünün və bu sıradan olan Quba Kərəmisi və s. havalar var, buranın unudulması olmamalıdır. Onu diqqətdə saxlayıq. Mən istəyərdim ki, bizim aşıqların az oxuduğu bir hava var, onu da balaca bir hissəni səninlə eşidəm. Bayramı Saz havasına, yarım baxçasında üç gül açılıb, ağ gül, qırmızı gül, illa sarı gül, Hüseyin Şəmkirlinin sözü. Ondan bir ağız göstərin, bunun da əhəmiyyəti çoxdur, bu da unudulmuş havalardan biridir. Mümkündürsə bir ağız. Bahçasında üç gül açılmış aman, ağ gül, kırmızı gül, illah sarı gül, illah sarı gül. Her üçü de birbirinden öymeli. Ağ gül, kırmızı gül, bir de sarı gül, bir de sarı gül, illah sarı gül. Ağ gül, kırmızı gül, illah sarı gül. Çox var olasan, Aşıq Murad Niyazlı deyərdi ki, bu havanın şeiri də, havanın özünü də Şəmkirli Aşıq Hüseyin yaradıbdı. Və sadəcə olaraq o sözlər də zaman-zaman ilə Şəmkirlinin sözləri üstündə bu səbəbdən oxunur. Onu da diqqətdə saxlamamız lazımdır, var olasan. Mən bir neçə dəfə də demişəm ki, aşıq ifaçılığında imtihan sualları kimi ifa məqamları var. Məsələn, dərvişi oxumaq, məsələn, misri oxumaq, o cümlədən də qaytarma havasını oxumaq. Qaytarma havası öz zəngin melodik təbiətinə görə, ifa prosesində aşığın səs oynatma imkanlarına görə çox nadir havalardandır. Öz istedadına güvənən aşıq özünü bu havada göstərir. Biz zaman içərisində bu istiqamətdə gözəl ifalar görmüşük. Aşıq Şəmşirin, İmran Həsənovun, Əkbər Cəfərovun, İsvəndiyar Rüstəmovun, Murad Niyazlının çox gözəl ifaları var və zaman içərisində
aşıqlar oxuyanda xatırladırlar ki, filan ustadların qaytarmasından oxunmaq lazımdır. Bugün mən istəyirəm ki, bizim istedadlı aşıqımız Nəbin Ağıyev qaytarma havasını Ələkbər Kəlbəcəri də ona dəstək verəcək öz balabanından bir örnək olaraq təqdim eləsin, görək bu havanın gözəlliyi və özəlliyi nədədir, o ətrafda söhbət gedəcək. Buyursun. Çox təşəkkür edirəm. Çoban Məhəmmədindir sözlər, Aşıq Ələsgərin kiçik qardaşının və kifayət qədər də mükəmməl sözlərdir. Bu havaya da çox yaraşan sözlərdir. Nəbin Ağıyevin ifasında da onu gördük.
bunu yeni nesil aşıqlara mənimsətmək lazımdır. Mən yeni nesil aşıqların qaytarma havası oxuduğunu çox az görürüm. Onu mənimsətmək lazımdır. Necə siz ustadlardan götürübsünüz, onları da yeni nesilləri mənimsətmək lazımdır. Təşəkkür edirəm. Bir sıra saz havalarının adını belə eşitdikdə adama qəribə gəlir ki, bu ad haradan gəlir? Məsələn, onlardan biri Van ağzı havasıdır. Bizim bir çox ustadlar var, Ürfan Əli, Fətullah Göyçəli. Bu ustadlarımız bu havaları bilirlər. Yaxın keçmişdə Mais Gəncəli ustadımız daim bu havaya diqqət eləyirdi. Və havanın ritmi, melodiyası bir çox bizim başqa ifalarda da var. O cümlədən xanəndə və müğənnilərin oxuduqları mahnılarda da var. Amma bu Van ağzı havasından bağlı Mais Gəncəlinin dediyi bir sözlər, bir söz yadımdan çıxmır. O deyirdi ki, Van ağzı Van'la bağlıdır. Van tarixən Ağqoyunlu dövlətinin ərazisində olmuş bir mahaldır və orada çoxlu açıqlar olubdur və çox gözəl ifaları olub. Onların ifaları Təbriz Qaradağa və oradan da mənim ustadım Hüseyin Cavanın xətti ilə bizə də gəlib çıxmışdı və Göyçə açıqları da oxuyurdular. Bu havanın ifa tərzi göstərir ki, doğrudan melodik imkanları da, aşığın özünün səslərini təqdim eləmək manerası da çox zəngin imkanları verən bir havadır. Mən istəyirəm Elməddin Məmmətli öz sazımla Van ağzı havasını göstərsin, ifa eləsin həm də sözlərlə bağlı. Ondan sonra söhbətimizi davam elətdirək. Buyursun. Kesme mehabbetin kulel askerden. Kulel
Var olasan bunun bir adı var, savadlı ve istedatlı ifa. Həqiqətən, sənin ustadın İrfan Əlidəqo var olsun ki, o incəlikləri sənə mənimsədibdir və mən onu da bilirəm ki, Elməddin Məmmədli gözəl bir həm də saz müəllimidir. Və bu havalarda yeni nəsillərə, fidan körpələrimizə yaxşı mənimsədir. Bu barədə də bilgilərim var. İnşallah bu ifanı da yadda saxlayacaqlar. Mən onu deyim ki, dəfələrlə mən o bayağı adını çəkdiyim Ustad Aşıqların ifasında Van ağzını dinləmişəm. Amma sənin ifanda bir xeyli özünə məxsusluqların olduğunu da müşahidə elədim. O da əhəmiyyətlidir. Bir ayrı havanı da əgər mümkündürsə, bir qaçaraq bizə göstərəsən, yeltək havası. Yeltək havası da çox qədimlərdən gəlir. Hətta Kitab-ı Dədə Qorqudda xüsusi bir ifa var. Orada deyir ki, Ozana tapşırırlar ki, bizə bir yelətmə çal, ya bir yelətmə havasını çalsın oxsun. Yelətmə və yeltək havasının arasında bir uyğunluğun olduğu da görünməkdədir. Mümkünsə yeltəyi bizə bir göstərərdim. Balaca bir. Gözəl bilgilər verdiniz. Bu yeltək elə adından da göründüyü kimi, yel kimi keçib gedən havadır. Yelləndirmək, coşdurmaq. Doğrudur. Orada bir şadıraqlıq var. Eyni zamanda bu Van ağzı havası da bizim aşıqların repertuarından çıxıb, xanəndələrin repertuarına oturmuş. Doğrudur. Yeltəkdən bir parça. Təşəkkür eləyirəm. Bu Şirvanlıların oxuduğu oynaq seçəngiyə də müəyyən yaxınlığı olan melodiyadır. Ümumiyyətlə, belə havaların dövriyyədə saxlanılmasına və gənc nəslə öyrədilməsinə diqqət eləyim. Mən çox təşəkkür eləyirəm. Bizim bugünkü verilişimizdə bir havaya da mən diqqət yetirməyə vacib bildim. Bəlkə də dinləyicilər deyəcəklər ki, biz təzini savasını eşidirik. Amma təzini savası az oxunan, az ifa olunan, ustad aşıqların daha çox diqqət yetirdiyi bir məqamdır. Amma biz tarixən bilirik ki, aşıqlıq ənənəsində baş divani, təzinis və dərvişi havaları qapının girişi kimi, məclisin girişi kimi əsas yer tutub. Əgər bir aşıq özünün hansı qabiliyyətdə söz biliciliyi, musiqi biliciliyini sübut eləmək istəyirsə, təzinis havasına diqqət yetirirdi və dinləyicilər də ona əsasən qiymət verirdilər. Onu da xatırlatmaq istəyirəm ki, böyük sənətkarımız Qara Qarayevin 3-cü simfoniyası məhz təzinis havasının üzərində qurulub və bilirik ki, 30-cu illərin axırlarında Bülbülün musiqi kabinətində işləyən və aşıqların repertuarını yazmaqda, nota salmaqda Qara Qarayev ən belə deyək ki, məhsuldar müəlliflərdən biriydi. Sonra onun əsərlərində, müxtəlif əsərlərində, o cümlədən də 3-cü simfoniyada bu havalar özünü göstərməyə başladı. Mən istəyirəm bugün burada Şəhriyar Qaraxanlı təzini sabasını oxsun və lazımdırsa onun dədə-baba üsulundan, onun da ustadı İrfan Əlidir, o üsulundan havanın gedişatını təqdim eləsin, biz də dinləyək. Buyursun.
bey mürvet aldın ey şirin canım, müjcanın sinemen ayatan ata. Elzin emey ayata, süvvar olak ey ayata. Seher mehin üzümden siyah zülfün ayata. Kaşların ey Kureyş'tin ey cemalın cimdi, ne güzel yazılı vayat hayata. Kaşların ey Kureyş'tin ey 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 helen ey cemalın cimdi, ne güzel yazılı vayat. Hayat, hayat, hayat. Abi mürvet aldın şirin canımı, müjcanın sineme ay ata ata. Elzinem ay ata, süvvar olak ay ata. Seher mehi üzümden siyah zülfün ay ata. Kaşın Kureyş'ti, cemalın cimdi, ne güzel yazılıf hayat, hayat, hayat. Yedin ey bülbül idin ey bala bala balan ey gondun ey geyri dala, sen benim kimin ey gem behrine dalasan. Hezin ey dala sen, dara zülfün ey dala sen, elif olan ey geddimi döndürüp sen dala sen. Mezunun kimin ey beni saldın ey dalas, haraba küncünden ayatan ayat ayatan. Bülbül idin gondun geyri dalasan, benim kimi gem behrine dalasan. Elzinem dalasan, dara zülfüm dalasan, elif olan geddimi döndürürsen dalasan. Məcunun kimi məni saldın dala sən, xaraba küncündə ayat ayata. Aşık sen eşk adına ey yanar hey, koynundaki yatırıştın ey yanar hey. Ezzinem ey yanar hey, eşin canda yanar hey. Terlan kölnüm havadan sona alıvener hey. Mert olan semen dinlen ener hey, mert itler miner ayatan ata. Ana mert olan hey, semen dinlen ener hey, mert itler miner ayatan ayatan ata. Aşık söyün eşk oduna yanar hey, koynundaki yatırıştı yanar hey. Ezzinem yanar hey, eşkin canda yanar hey. Terlan kölnüm havadan sona alıp iner hey. Namerd olan semendinden iner hey. Merdi itler miner hayata, usta da rahmet. Varolcunun iki sualım olacak, ona cevap istedim. Aşık Şehriyar artık kifayet kadar da sənəti mənimsəmiş bir adamdır. Sinesinde ne kadar təziniz gezdirir? Onu de mənə. Mən ustadımdan öyrəndiyim
Haradasa bir yüze yakın tecnis bilirim. Hele davamı da gelir inşallah. Ustadın Ürfan Əlidir. Ürfan Əli, bəli. Onun 100 tecnisi mənimsəmsən. Eşk olsun, bu büyük göstericidir. Çünkü ben belki de çok nadir hallarda aşıklar görürüm ki, bu kadar təzinis bilir. 3-5 bilinenin özü de böyle şeydi. Çok az bilirler. Yani aşıkların repertuarında təzinis çok az görünür. Bir şeyi de bilmek istedim. Ondan sonra inşallah söhbətimizi qutaracağız. De görüm, niye təzinis havası məhz təzinisi tələb eləyir? Başka bir şehri, məsələn 11'li üstünde olsun. Təzinis havasına oxumaq olar mı? Niye olmur onu da mümkünsə bir aşıq kimi izah elə. Bu təzinis havasını, təzinis şehir növünü başka havalara oxumaq olmaz. Niye? Cinaslara göre. Bəli. Havaların o cinasları var, orada cığalar var ki, onu məsələn ruhani havasına oxumaq olar. Ama orada bir balaca kəmlik olacaq, kəsirlik olacaq. Bu təcrisin özü qədər dinləyiciyə xoş gəlmir. İndi bir sual da gəldi o zaman bu yerdə. Biz bilirik ki, cinaslar var. Cığalı təcrisi olsun, qara təcrisi olsun, ayaqlı təcrisi olsun, hamısında cinas var. Bəli. Bu cinaslar bu təcris havasını tələb edir. Əcaba təcrisdə də cinas səslər var mı? Havadan söhbət gedir. Havanın özündə də cinas var. Belə çıxır ki, bu havanın özündə cinas səsləri var. Mənə elə gəlir ki, böyük Qara Qarayevin dahiliyi oradadır ki, o cinas səsləri sezir və 3-cü simfoniyi yerləşdirir və 3-cü simfoniya dünyada böyük şöhrət kazanır. Belə-belə deyil, o kökü tapıbdır, tarixi kökü, genetik kökü tapıb və onu simfonize etməyi bacarıbdır. Sən də onu duyduğun üçün təşəkkür edirəm, var ol. Biz bugün yurt yeri havasını da səsləndirəcəyik. Bunu iki anlamda mən dövriyyə daxil eləmək istəyirəm. Bir tərəfdən Azərbaycan ordusu, Azərbaycan dövləti özünün tarixi yurt yerlərini Qarabağda, Kəlbəcərdə, Laçında, bütün nöqtələrdə özünün tarixi yurt yerlərini bir daha möhürlədi və o yerlərdə özünün tarixi kimliyini təsbit etdi. Bu anlamda sazın sinəsindən gələn yurt yeri havası da bir daha o belə deyək, tarixi həqiqəti gerçəkləşdirmə mənasında yerində səslənəcək. İkincisi də yurt yeri havası da daha çox Borçalı və Qazax bölgəsində səslənir. Müəyyən qədər Tovuzda da, Kəlbəcərdə də, ən müxtəlif bölgələrdə, Güney Azərbaycandakı aşıqlar, Təbriz, Qaradağ, Urmiya aşıqlığında da var. Amma daha çox bizim fəal şəkildə ifa olunan yer kimi biz Borçalı Qazax aşıq mühitini, oradakı aşıqlıq ənənəsini görürük. Mən istəyirəm ki, bugün aşıqlıq ənənəsinin elə həmin məkanından gəlmiş Şaiq İncəli yurt yeri havasını təqdim eləsin. Özdə unudulmaz bir ustad sənətkərin Çıxlı Məhəmmədin sözləri üzərindən yurt yerindədir. Buyursun. Deyirlər yar köçü
qəmməti könül sındırar. Könlüm namət deyil, mərd yerindədir. Gözləyir gözlərim kervan axtarır, deyirlər yar köçü yurt yerindədir. Ey baba dostların məndə yarası, sinəmin başının dört yerindədir. Çaşır xəyalım, sən vuran yaralar sağalmaz zalim, gedər Məhəmməddə dərd yerindədir. Allah dərd verməsin, ustadımıza rəhmət, sizlərə can sağlığı. Qoy Ədalət Nəsibovun da ruhu şad olsun, sən onun ləmsində oxudun, onun yolunu oxudun, onun da ruhu şad olsun, sən də var olasan. Yurt yeri havası da daim repertuarda olsun. Vaxtilə aşıqların repertuarında qaytağı havaları da xüsusi yeri alıbdır. Mən bir dəfə Ədalət Nəsibovla söhbət eləyəndə o mənə dedi ki, Məhərrəm əlim, 9 qaytağı havası var idi. O bir neçəsini göstərdi və gördüm ki, bu havaların bəziləri bugün də var. Amma bəziləri də ümumiyyətlə unudulubdur. Mən istəyərəm ki, qaytağı havaları yenidən sazın sinəsinə qayıtsın. Məsələn, özümüzün də tanıdığımız havalar var. Bugün birini mən istəyirəm oxusunlar. Zil qaytağı, Qarabağ qaytağısı kimi tanıdığımız hava. Aşıqların repertuarında onu eşidəcəyik. Digər havalar var. Xüsusən Güney Azərbaycan, Təbriz, Qaradağ aşıqları qaytağı havalardan daha çox bilirlər. O havalar da yenidən sazın sinəsində yayılmaqdadır. Çünki bu havalar öz şakraqlığı ilə, şuxluğu ilə, melodik zənginliyi ilə çox diqqət çəkən havalardır. Məclisin əhvalını gücləndirən, onu xüsusi bir ovqat gətirən havalardır. İndi Qarabağ qaytağısında Nəbi Nağıyev, Nazim Quliyev, Nazim Bahadıroğlu və Ələkbər Kəlbəcərli onu gerçəkləşdirəcəklər. Buyurun.
Dəyərli tamaşaçılar, bugün yəni imkanımız daxilində unudulmaqda olan, az ifa olunan, az çalınıb oxunan havalar üzərində dayandıq. Şübhəsiz ki, Bəhri Divanidən tutmuş Qara Qafiyə, Güllü Qafiyə kimi xeyli dərəcədə yaddan çıxan, unudulan havalar var. Zaman içərisində onların da üzərində dayanıb, onları da aşıqlarımızın ifalarında sizə təqdim eləyəcəyik. Məqsəd aşıq sənətini, böyük ənənədən gələn sənətin belə ki, tarixi mirasını qoruyub onu gələcəyə ötürməkdir. İnşallah bu yolda sizli bizli xeyli dərəcədə işlər görəcəyik. Yenidən xoş günlərdə görüşmək arzusundan, tək ürək və tək bilək olmaq arzusundan sağ olun, sağlıqla qalın.